ADA Universitetinin media tərəfdaşlarından biri. Asan Radio, yeni yaşınız mübarək. Son illər sizinlə birgə çalışıb 100 FM faydalı məlumat dalğasında əməkdaşlıq etməklə biz Avropadasan, Hello America, Qarabağnamə, Ədibin evindən hekayələr kimi layihələrlə Azərbaycan dinləyicisini marifləndirmək işinizə qoşula bildik. 19-cu əsrin ixtirasını 21-ci əsrdə maraqlı və aktual saxlaya bilən Asan Radio bizi dalğadan ekrana, səsdən isə multimedia formata keçirə bildi. Bu yenilikçi ruhunuzla sizə adınız kimi 100 yaşınızı qeyd etməyə arzu edirik. Təbriklər. Asan Radio 7 il sizinlə.